Hamıya salamlar, kanalıma hoş geldiniz. Buradan neye başlayıram bilmirəm ama yadınızda sizə demişdim ki bir dənə kafe var, oraya gelmek istedim. Oraya gelmişəm ve dedim ki niye de başlamayayım vloga. Kızlar, ayaq yolunun qapısı belə aralı idi. Plus da yuxarıda belə bir pəncərə var idi. Bilmirəm də oradan görünə bilərdi ya yox, amma yenə də adamı narahat eləyirdi. Yəni belə bir pəncərənin olmağı, ona görə mən də onu bağladım. Bu taraf çok qəşəngdir kızlar. Bura pəncərənin qabağıdır. Burada bayaq qızlar oturmuşdu. Ona görə oturmadım. Ben de burada oturdum. Eşyalarımı koymuşam orada, böyle oturmuşam burada. Arxamı da size gösterim. Arxam belədir kızlar. Bu taraf boşluqda ama o tarafı da var bunun. Herhelse bol dedim. Böyle bir şey geldi. Şekil de koyacağım. Şəkildə daha səliqəli idi. Böyle bir toplayıb tullayıblarmış kimi gəldi ama indi dadına baxacağım. Böyle bir şey değildi. Yani bildiğimiz tərəvəzlər falan da avokadodur, pomidordur, köktür. Bir də toyuqdur böyle bir şey. Məsələn, baxın gətiriblər. Hələ vilka falan yoxdur. Yəni vilkanı da gözləyirəm. İnşallah gətirərlər. Biz hələ vilkamla hələ çəngəl. Nerede çəngəl bıçaq? Kızlar, bilmirəm nə məsələdirsə, son zamanlar getdiyim restoranların çoxunda mən nəsə xırda da olsa bir problem yaşayıram. Arada belə hallar olanda Instagramda paylaşıram. Keçən dəfə tamam başqa bir restorandan bir şəkil paylaşmışdım ki, sifariş elədiyim başqa şeydi, şəkildə başqaydı, amma gələn başqa bir şeydi. Nə qədər izləyici yazıb ki, belə problemi biz də yaşayırıq. Çox sağ olun. Qızlar, ilə mövzu ilə əlaqədar olduğu üçün bir dənə başıma keçən dəfə bir iş gəldi. Dedim elə bunu da sizinlə bölüşüm. Deməli, iş yoldaşımla nahar fasiləsinə çıxmışdıq. Naharda yeməyi gətirməmişdi. Normalda biz evdən gətiririk. Elə ən yaxşısı elə evdən yeməyi gətirməkdir. Çöldə heç bilmirsən ki, o ən bahalı restoranlarda belə, yəni o yeməkləri hansı yağla bişirirlər, hansı üsulla bişirirlər. Elə ən yaxşısı ev yeməyidir ki, onu yeyəsən. Düzdür qızlar, Instagramda bölüşmüşdüm həmin yerin adını, yəni yazmışdım oradakı hansı yerdir, necə bir şey olub, şəklində paylaşmışdım. İndi şəklini sizlə bölüşəcəm, amma olan olub keçib istəmirəm ki, bir də YouTube'da da həmin yerin adını çəkim. Hə qızlar, nahara həmin yerə getdik. Orada yazılmışdı lunch menyuları var. Lunch 5 manata bir dənə yemək götürə bilirsiniz. Yanında da əgər içməyə nəsə istəyirsinizsə 1 manat da əlavə gəlir. Yəni 6 manata bir yemək, bir də ki içki götürə bilirsiniz. Mən bir dənə Urfa kebabı dedim, bir dənə də Pepsi dedim. İş yoldaşım da şaurma ilə Pepsi dedi. Mən əslində Urfa, Adana kebablarını sevən biriyəm və bir çox yerdə bunları yemişəm. Hər bir yerdə bu kebablar düyü ilə, yanında belə Urfada nədir, Adanada nədir, kebabın özü olur. Sonra yanında pomidoru olur, biberi olur, biraz da belə sumaqlı soğan olur. Baxın qızlar, şəkildə çəkmişəm, sizlə də bölüşürəm. Görün, düyünü doldurublar. Əti də elə bil ki, belə tullayıblar yanına, parçalayıb tullayıblar. Normalda o bütöv olur şişin üstündə. Yəni əgər sən lança normal bir yemək verməyəcəksənsə, niyə görə Urfa kebabını o menyuya qoyursan? Paylaşdım qızlar, həmin restoranda ora etiketlədim ki, yəni bunların verdiyi Urfa kebabı bundan ibarətdir, belə bir şəkildə. Nəysə, onlar da götürdülər, mənə yazdılar ki, bəs üzrxahlığımızı qəbul edin, səhv anlaşılma olub, sizi sabah lança dəvət edirik. Qızlar, mən onların heç bir mesajına cavab vermədim. Çünki 100% əminəm ki, onlar girdilər, məni araşdırdılar ki, YouTuberəm, YouTube'da müəyyən bir kütləm var, eyni zamanda Instagramda müəyyən bir kütlə məni izləyir. Mən orada öz narazılığımı bildirdim və mənə də cavab verdilər ki, bizdə belə olur, yəni belə servis olunur. Mən dedim, okey, heç nə olmaz. Mən çəkdim, paylaşdım. İndi deməli, baxırsınız ki, mən blogerəm deyə, ya mən nə bilim müəyyən bir kütləm var deyə mənə belə bir şey deyirsiniz ki, ay gəlin biz sizi lança dəvət eləyirik. Amma adi vətəndaş olsa, deməli siz ona baxmayacaqsınız da. Yəni deyəcəksiniz ki, elə bundan ibarətdir. Ona görə təbii ki də mən onların nə lancına qalmamışam, nə də ki ayağımı bundan sonra onların restoranına atmaram. Qızlar, bəs sizin fikirləriniz maraqlıdır. Siz necə eləyərdiniz mənim yerimə olsaydınız? Gedərdiniz lança yoxsa yox? Ümid edirəm qızlar, mahnının səsindən mənim səsim sizə gəlir. Yediğim şey onsuz da əsas odur ki, tərəvəzləri şey olsun, təzə olsun, məncə yaxşıdır. Belə uzun zamanda özüm hardasa oturmurdum tək. Daha oturmuşum, yadımda deyil. Bir dənə sarı qız götürdüm limonlu. İndi yeməyimi yiyeyim, sonra istəyirəm gedim gəzmə. Əslində istəyirdim gedim şeyə, belə danışım. İstəyirdim ki, yeməyimi yiyeyim, yiyəndən sonra gedim kinoya baxım. Amma ola bilər ki, Fahminin işi biraz tez bitər. Fahminin işi tez bitəndən sonra da görüşəcəyik. Onunla əslində
əslində filmə baxmaq istəyərdim. Ona görə bilmirəm. Filmə mi gedim bundan sonra, yoxsa gedim gəzimmi? Qərar verə bilmədim. Elə yerlərdən keçirəm ki, heç buralardan keçməmişəm. 28-in bu hissələrindən hava tutqundu biraz. Elə bir yağış yağmaq istəyir kimi. İndi Zabitlər Parkı var, oraya getmək istəyirəm. Neçə vaxtı getmirəm. Oralarda sizin üçün çəkəcəm. Burada yanımdan adamlar keçir, amma mən bilərək kameranı söndürmürəm. Özümün fobiyalarını yenməyə çalışıram. Baxın qızlar, yolun o tərəfindədir park. Çox yaşıllıq bir yerdir. Çoxdan mən gəlmişəm. Dedim, indi də gəlim. Görüm əvvəlki kimidir ya yox. Bu hissələr sakitliyidir qızlar. Bu tərəflərdə deyirəm oturum biraz. Qızlar, Famil gecikdi. Bilsəydim ki, Famil gecikəcək, mən kinoya girərdim, amma ev yoxdur. Gəldim parka. Burada da uşaqlar var. Uşaqların səsi, quşların səsi hamısı bir-birinə qarışıb. Gələndə qızlar, belə qəribə yerlərdən gəlirəm. Tanımıram da o yerlərə və elə bir ki, adam yoxdur da, ıssız bir yerlərdir. Böyle təmir də gedir. Bir çox hissələrdə bağlayıblar. Böyle uçqun kimi bir hissələrdir də. Nə bilim, daşlıqdır, qumluqdur, belə. Gələndə içimdən bir adını qoya bilmədiyim belə az da olsa qorxu hissi kimi. Deyirəm, mən niyə qorxuram da? Yəni, gəlmişəm bu yaşıma. Mən tanımadığım yerdən keçəndə qorxuram. Ağlıma gəlir ki, məncə bu mənim uşaqlığımdan irəli gəlir. Məncə mənim yox, təkcə bir çoxlarının, bir çox bəlkə də qızların uşaqlığında valideynləri deyir ki, bilmədiyin yolla getmə, həmişə getdiyin yolla get. Nə bilim, get tez qayıt. Gördün, məsələn, kimsə şübhəli nəsə gördünsə, nə bilim, qaç. Belə şeylər. Ona görə deyirəm, düşünürəm ki, yəqin ki, bu mənim hələ uşaqlığımdan qalan bir şeydir. Uşaqlığımdan irəli gəlir. Bayaqdan müşahidə edirəm. Türk uşaqlarda oynuyorlar. Valideyn də öz qıraqda oturub da, baxır onlara. Bir dənə oğlan gəldi, iti var idi, belə böyük bir iti idi. Nəysə, it də özünü dağıdır ki, topla oynamaq istəyirdi. Belə oğlan əlindən çıxmağa çalışır. Nəysə, əlindən çıxmadı, amma top elə oldu ki, fırlanda gəldi bu itin qabağına. Nəysə, it biraz oynadı, amma bilməm dişləri nə yedim, o hissəsini görmürdüm də. Elə bildim ki, fontanın o biri tərəfindəydi. Nəysə elədi. Yavaş-yavaş oğlan itini götürdü. Belə onsuz da boğazında şey var idi da, xalta deyirlər, nə deyirlər ona, iplə bağlamışdı. Yavaş-yavaş apardı, amma hələ tam parkdan çıxmayıb. Yəqin ki, görünən bir istiqamətdədir. Türk uşağın biri gördü ki, deyir, topu dəlib. Qışqırdı ki, topu dəlib. Gördü ki, oğlan orada gedir də iti ilə də. Qışqırdı, abi, senin köpeğin topu dəlmiş, nə bilim də. Yanında da anası deyir ki, lazım deyildi, şey eləməm, yəni ehtiyac deyil. O bir dostu da deyir ki, ehtiyac deyil, yapma, nə bilim, qışqırma, çağırma, nə bilim. Uşaq inanırsınız, qaça getdi oğlanın yanına. Oğlan nə qədər uzaqlaşmışlar. Qaça getdi oğlanın yanına, qışqırır ki, abi, senin köpeğin topu dəlmiş, bir şey yapsana, nə bilim də. Yəni, haqqını tələb edir uşaq, görürsünüz. Çox önəmli bir şeydir. Məsələn, bunu çox uşaq eləməzdi. Gedim, onun iti idi də, eləyən. Yəni, mənim topumu alsın, versin. Yəni, çox xoşuma gəldi, çox bəyəndim. Sevinə gəldim ki, qızlar, burada kofe götürəcəm. Sən demə bağlıymış. Kofe yoxdur. Bir dəfə qızlarla gələndə, baxın, bu bisetkada oturmuşduq. Belə qızlar, gedirəm 28 mol tərəfə. O vaxtda bilmirəm, Familin işləri bitəcək. Ay, Allah, kedi. Şeydə gördüm. Bitsə görüşəcək, bitməsə görüm molda neyinirəm, baxım görüm. Keçən dəfə toyda olanda özümdən pomada aparmamışdım axı. Və gedəndə də yadımdan çıxmışdı, pomada vurmamışdım. Nəysə, toyda qrup yoldaşım mənə karandaş verdi, dodaq karandaşı vurdum. Mən də dodağımı normalda heç makyaj eləyəndə belə gündəlik, məsələn, nə pomada vururam, nə karandaş vururam, heç bir şey eləmirəm də. Ona görə mənim dodağıma özümə yaraşdırdığım çox az bir-iki dənə şey var. Nəysə, yolu keçim maşın vurmadan.
Ayala buraları keçim deyəcəm. Dostlar, qrup yoldaşımın verdiyini çox bəyəndim. Və dodağıma çox qəşəng qaldı. Özümü çox yaraşdırdım. Sonra onun şəklini istədim, götürdüm nəysə. Getdim axtarım. Daha doğrusu qızdan da soruşdum. Dedi ki, istənilən kosmetika mağazasında olur da. Olivia da girdim, yox idi oralarda. İnternetə baxdım ki, Arzumda var. Bir də metronun yanında, sahil metrosunun yanında Aysel parfümeriya nədir? Mən oradan heç vaxt içine almamışam da. Yəni bilmirəm necə bir yerdir. Nəysə, ümid edirəm səs yerinə əlimi qoymamışdım, səsim gəlir. Hə, girdim oradan 2 manat 90 qəpiyə həmin karandaşı aldım. Miss Stacy'in 780 nömrəsini. Miss Stacy'in 780 nömrəsini götürdüm oradan. Ama 2,90 qəpik idi. Mən də internetdə baxdım ki, Arzumda bu 5 manatdır. Dedim görəsən bunun orijinal olmama şansı var. Ümumiyyətlə bilmirəm. Dedim Miss Stacy'dən heç vaxt mən dodaq karandaşı almamışam. Nə yalan deyim bilmirəm. Getdim 2,90 qəpik almışım. İndi ürəyimdə qalıb da. Getdim baxdım eyni şeydir qızlar. Yəni eyni barkodudur, nə bilim formasıdır. İnternetdə mən baxdım açığı, o 2,90 qəpik almamışdan öncə. Baxdım ki, orada yazılır fake-lə orijinalı ayırmaq üçün nələrə diqqət eləməlisən. Onlara baxdım, eynən elənçinə idi də, yəni necə deyilmişdirsə orijinalda olmalıdır, o Aysel'də də elə idi. Nəsə götürdüm, amma mən evdə bax çəkdim, elə bir toyda çəkdiyim kimi qalmadı dodağıma. Ona görə qorxmuşdum, bilmirəm. İndi gedəndə evə sizə göstərəcəm. Geldim Terranova'ya kızlar. Bu nedir? Bir şey beğendim. Material da yumuşaqdır ve 10 manatdır cəmi cümlətanı. 3 dənə 4 dənə qalıb belə. Sizə qəşəng, amma realda daha qəşəng görsənir rəngi. Belə şeyim var kızlar, aldığım kimi də qalıb evdə giyməmişim, amma çox xoşum gəlir. Hər dəfəsində görəndə belə endirimə düşüb 38% endirimdədir, 40 manata düşüb. Ağ rəngi var bunun məndə. Kızlar gelmişim eve, indi də qabları yumalıyam. Bilmem qabları yuyanda da çəkim sizin üçün yoxsa yox. Çünki keçən blogda çəkmişdim. Hər dəfə eyni şeylər istəmirəm, dolsun. Amma dedim ben sizə bunu göstərim. Deməli bunu mən Temu'dan almışdım. İçində 24 dənə idi. Hələ bu 2 dənə paçka almışdım. Yəni 24, 48 dənə. Bir dənəsini 1 manat neçə qəpiyə almışdım. Kızlar o qədər keyfiyyətlidir. Mən bunu alanda hələ istifadə eləməmiş shorts paylaşmışdım YouTube'da. Bir xanım yazmışdı ki, tez xarab olur, nə bilim əriyir. İstifadə edəndən sonra mən də qorxdum, dedim ay Allah, mən 48 dənə almışam bunu da. Yəni ki çöpəmi gedəcək bu qədər olan şey. Düzdür, qiyməti ucuz olsa da, yenə də insan yəni verdiyi pula heyfi gəlirdi. Ona başqa şey ala bilərdim deyirsən. Amma qızlar çox möhtəşəmdir. Görürsüz də, yəni 24 dənədən qalan budur. İndi birini çıxardacağam. Çıxardanda yadıma düşdü ki, qoy elə sizlə də paylaşın. Əgər almamısınızsa, tərəddüd eləyirsinizsə, rahatlığı ilə alıb istifadə edə bilərsiniz. Çünki mən həqiqətən çox razı qaldım. Hələ mən bir paçkamda var 24 dənəli. Bu arada çayım qaynadı. Gelin bir dənə çay içim, sonra işe devam edeyim. Kızlar burada size göstereyim. Ət falan çıxarmışam. Həm çəkilmiş ət çıxarmışam, həm belə parça ət tikə çıxartmışam. Bir də belə toyuq çıxartmışam. Bunun bu şeydə kənd toyuğudur, yəni broiler deyil. Düzü kənd toyuğu mən sevmirəm, amma o son zamanlar qızlar o qədər videolar görürəm ki, broiler toyuqların necə ziyanlıdır. Ancaq yəni ximikatdır da, başqa bir şey deyil. Ona görə bu toyuğu qoyacağım qaynasın, suyundan, bulyonundan su pişirəcəm. Özünü də qızartmağı planlayıram qaynayandan sonra. İndi bilmirəm, nə baxacağam. Bunlardan da yeməklər eləməliyəm. Bunu famil istəyir, pasta düzəldəcək, özü eləyəcək. Belə spagettili bir şey eləyəcək. Nəysə qızlar, bunları çıxarmışam. İnşallah ki sizin üçün çəkə bilərəm bunlardan. Bunun səsindən bu dəqiqə çəkiliş eləyə bilmirəm. Kızlar, özümə belə bir çay süzdüm. Bu dəfə mixəyli çay qaynatmışam. Çox adam sevir ki, sadə çay olsun. Yəni mixəyli, nə bilim kəkiyotuluğunu çox adam bəyənmir. Amma mən belə tamlı çayları çox sevirəm. Siz necə sevirsiniz? Mənim maraqlıdır. İnanırsınız qızlar, siz yazanda elə maraqla oxuyuram. Düzdür, bəzən çatdırmıram bütün kommentləri oxumağa. Amma komment yazanların da, bütün izləyicilərin, yəni oxuyuramsa çox diqqətlə oxuyuram. Çalışıram da ki, hamıya rəy yazım. Amma işim çox olanda, çatdıra bilməyəndə bəzən rəy yazı bilmirəm.
Bir də qızlar, bilmirəm bilirsiniz ya yox. Məncə əvvəlki vloqlarımı izləyənlər bilirlər ki, mənim sucuğa olan sevgim bir başqadır. Paket qidalar var, marketlərdə satılan şirniyyatlar, onlar çox-çox zərərlidir. Amma bu sucuk var, bu tam təbii qozdur. Bundan öz əllərimlə Gürcüstanda hazırlamışam. Bizə aparmışdılar. Bunu gürcülər nə deyirlər? Çırçıxırala deyirlər, nə deyirlər? Düz demədimsə düzünü aşağı yazın, zəhmət olmasa. Hə, nəsə elə bir şey deyirlər. Orada özümüz hazırlanmışdıq. Yəni qozları keçirdirlər belə iplərə. Sonra bir mayesi olur qazanda. Sonra salırlar, çıxardırlar. Bir neçə dəfə onu təkrarlayırlar. Sonra da qurumağa qoyurlar. Çox qəşəng bir şey alınır. Mən də çox sevirəm. İndi çayla bunu içim. Sonra durum qablarımı yuyum. Sonra da yeməklərimi eləyim. Qızlar, bir şey də sizə etiraf eləmək istəyirəm. Deməli, hələ Famillə tanış olmamışdan öncə, Famillə tanış olmamışdan bir 2-3 ay əvvəl bəlkə də olardı. Bəlkə də deyəcəm sizə yanvar, fevral, mart, aprel, may, yox 4 ay oradan, 1 ay dekabrdan, 5 ay, 4-5 ay əvvəl. Tam-tamı 4-5 ay əvvəl mən bu fincanı aldım və manifestlədim. Manifest üçün almışdım sırf. İndi sizə deyəcəm, kimlər inanırsa bu metodu istifadə eləsinlər. Amma inanaraq eləmək lazımdır da, yəni hər bir işdə olduğu kimi. Deməli qızlar, mən bir Instagramda video görmüşdüm və görmüşdüm ki, həmin daha doğrusu həmin videoda xanım deyir ki, məsələn ev almaq istəyirsən, yeni bir evə köçmək istəyirsən, ev almaq istəyirsən, bir ev əşyası al və manifestlə, niyyət elə ki, manifest deyəndə manifestləmə niyyət eləmək mənasına gəlir qızlar. Elə niyyət elə ki, mən bu əşyanı yeni evim üçün alıram. Yəni o niyyətlə elə və qətiyyən də istifadə eləmə. Və bağla qoy, yazı yaz, məsələn də bir kağızı bunun içinə qoy, ya nə bilim üstünə yapışdır, nə istəyirsən eləyə bilərsən. Mən yazmışdım üstünə. Mən bunu belə karobkaya qoymuşdum, karobkanın üstünə yazmışdım məsələn. Qızlar, neysə manifest eləyəndə çalışın ki, indiki zamanda qurun cümlələri, ya indiki ya da bitmiş zamanda. Yəni məsələn necə deyirəm? Yəni mən yeni ev aldım, bunun üçün şükür edirəm. Yeni evim üçün bir fincan aldım. Bu fincanımdan istifadə edirəm. Və belə şeylər. İndiki zamanda və yaxud da ki, bitmiş zamanda. Yəni hazırda olmuş bir şey kimi davranın həmin niyyətinizə. Hələ onda mənim evlilik fikrim yox idi. Onda hələ heç bir şey bilmirdim. Yəni özüm də ala bilərdim ev. Yəni o xəyalımda, o fikrimdə var idi. Evlənə də bilərdim. Yəni hər şey ola bilərdi. Yəni bir niyyətlə yox, sadəcə yeni bir ev niyyəti ilə eləmişdim. Bunun necə olacağını artıq bilmirəm. Siz də heç düşünməyin ki, bu necə olacaq, necə olmayacaq. Bəziləri məsələn nəysə manifest deyəndə deyir ki, məsələn maşın istəyirəm, sonra fikirləşir ki, ayda maşını mən hardan, hansı pulla 500 manat maaş alıram, mən onunla maşın ala bilərəm. Gərək ümumiyyətlə düşünməyəsən ki, o necə olacaq. Necə olacağı deyir ki, Allaha buraxmalısan, yəni yaradana buraxmalısan. Əgər sən bir şeyi həqiqətən istəyirsənsə, o sənin üçün qapılar açacaq və sən çalışıb o qapılardan birindən yararlana biləcəksən. Yəni o şeyi əldə edib biləcəksən. Nəysə qızlar, mənim yəni bu manifest fincanımdır. Çox sevirəm bu fincanı. Yəni bu fincanı demirəm, bir dənə ay mən bunu manifestlədim, bir dənə bu fincan aldım deyə mən ailə həyatı qurdum, gəldim, köçdüm yeni evə. Yəni o mənaya gəlmir təbii ki. Amma elədiyiniz hər bir şeyin bu həyatda bir qarşılığı var. Yəni heç nə boşuna deyil. Elədiyiniz niyyətlər, arzular, ağzınızdan çıxan kəlmələr, beyninizdə düşündüyünüz düşüncələr, hamısı mütləq ki həyatda öz əksini tapır. Qızlar, Famil indi aldı gətirdi. Dedim qoy vlog çəkirəm, qoy bunları da çəkim. Ay qız, bir imkan ver də, bir mən birinci baxım, sonra baxarsan, nə olur? Marojna. Biz normalda Millanı sizə göstərmişəm, sarı rəngdə olur. Plan 1 marojnası, ondan daha çox yeyirik. Belə salfetka deyəcəm. Mən bundan almışam. Hə? Onu istəmirəm. Dedim, Bakılı qız yazdı, ona görə sonra. Hə, bunlar ki də al. Kızlar, şuraya da göstərim sizə. Sonra alçamız. Pomidorun kilosu qızlar 2.30-a. Bizə nə öyrənmişəm, Famil? Deməli, əgər 5 dənədir görsən, deyir ki, 6 dənədirsə, bu sənə də atmışdım videonu, ki 6 dənədirsə burada olan o saplağının o ulduzu var ya, ulduz tərəfi. Deməli, çox dadlıdır. 5 dənədirsə o qədər dadlı deyil. Və bu qızlar, siz alanda nəyə baxmaq lazımdır? Telefonum odaqlamır, əsəbləşirəm də. Alanda siz nəyə baxmaq lazımdır? Bunun bu tərəfi, pomidorun bu tərəfi əgər biraz yaşıl qalıbsa, deməli bu pomidoru dəriblər. Daha sonradan yetişib. Bildiniz necə? Yəni tağın üstündə yetişməyib. Suğundurumuz 1 manat 34 qəpik. Bu adi süt.
Kamil kofe xəstəsidir. Demişəm sizə, sütünü dəyişirdi, görsün kofe necə olacaq. Keçən dəfə çünki Entry'də bir dənə qəşəng kofe içdik. Sütləri fərqli idi. Sütlərini gördük, buna oxşatdı. Kaş şəklini çəkərdik. Bir gəlin dəfə gedəndə çəkərik. Hə, o süt. Bundan niyə görə almışıq? Çünki əli daha qəşəng, yumuşaq eləyir deyə bu dəfə bundan aldıq. Mən dedim, uşaq sabunu alsın, görək necə olacaq. Bu da uşaq sabunu nədir? Pudra. Qiyməti 17 manat 63 qəpik. Hamısının qiyməti burada yazılıb, baxın. İndi burada toyuq ətimi hissələrə böləcəm, kəsəcəm, sonra qaynadacam. Bunu qəşəng bulyonunu da dedim də sizə bayaqlarım eləyəcəm. Deməli, baxıram, içi əməlli başlı bütün yağdır da. Yəni, buralarına baxın, yağdır bütün. Amma yəni, siz bunu broiler toyuqlarını tapa bilərsiniz? Yox. Məsələn, mən çox bundan yeyə bilmirəm, amma məcbur eləyəcəm özümü ki, day bundan sonra ancaq kənd toyuğu yeyək. Bilmirəm, necə saçımı zadım necə yığdım. İstəyirəm də tez bir zamanda sizə göstərim köynəyimi. Onun düşdü ki, mən axı söz vermişəm, əynimdə geyinib göstərməliyəm də vlogda paltarları, nələr almışam Temudan. Bu arada bunu alandan sonra, bu sevilən mənim köynəyim oldu. Çünki bunu alandan sonra nə qədər izləyicim bu köynəkdən aldı. Nə qədər izləyicim məndən bunun linkini istədi. Çünki həqiqətən də çox qəşəngdir qızlar. Həm klassik şəkildə kombinləyə bilərsiniz. İşə, nə bilim, görüşə, iş görüşməsinə belə geyinə bilərsiniz. Həmçinin də yəni gündəlik olaraq, yəni gəzməyə belə gedəndə, harasa yəni çıxanda şəhərə falan filan, restoran, belə-belə, yəni sport şəkildə də kombinləyə bilərsiniz qızlar. Ələm cibimə girmədi. Kaş mənim qəşəng belə daha belə estetik bir otağım olardı qızlar. Onda sizin üçün elə qəşəng videolar çəkərdim. İnşallah bəlkə də bir gün olar, kim bilir. Amma indi o qədər də yəni evimin estetikası mənim beynimdəki kimi deyil deyə mən də çox bəyənə bilmirəm də. Yəni evin içində məsələn geyinim belə o qızlar eləyirlər, kombin videoları belə. Onlardan eləyə bilmirəm açığı. Saçımı da necə gəldi, yığmışam, üzürlü sayın qızlar. Əsas sizə köynəyə göstərməliyəm. Bunun yaxasını istəsəz biraz açıq da qoya bilərsiniz. Sinə dekolteli istəyirsinizsə. Mən amma məsələn belə qapalı sevdiyimə görə belə qapalı şəkildə saxlayıram. Belə məncə çox qəşəng görsənir. Arxası inşallah ki görsənir. İnşallah. Necə gəldi bağlamışam qızlar. Səliqəli əslində bu bant bağlanmalıdır. Bilmirəm indi mən necə görsənirəm oradan. Belə. Məncə çox qəşəng, incə bir köynəkdir. Saçımı Allah göstərməsin, çəkdiyim videoya baxdım. Saçım nə göründü, amma neyini vallahi əmələ gətirə bilmirəm bu dəqiqə. Saçımla o türklər demiş uğraşamayacağım, ona görə eybi yoxdur. Əsas onsuz bunlara baxırsınız, saçıma boş verin. Köynəyimə baxın qızlar. Köynək deyəndə buna nə deyirlər, bunun adı da var bir cür. Amma dəqiq bilmirəm. Baxın qızlar, arxadan sizə göstərim. Eynən qızlar, bunu da bayaq dediklərimi əd eləyirəm, daxil eləyirəm. Bunu da həm klassik şəkildə kombinləyə bilərsiniz. Qırışları var müəyyən yerlərdə, ona görə üzürlü sayın. Əslində ütüləmişəm, bir dəfə geyinmişəm işə, hamı da bəyənib, dedilər çox qəşəng görsənir. Materialı deyim sizə, wow, əla, çox belə keyfiyyətli, pambıq bir materialı yoxdur. Sintetik bir materialı var. Amma ki qızlar, biraz çox istidə düşünürəm ki, biraz insanı pişdirə bilər. Amma nə yalan deyim, valla qəşəng görsənir də. Qızlar əl vurana qədər, yəni belə tam yaxından baxana qədər, mən onlara deyənə qədər, qıraqdan baxana deyirlər ki, əzizə çox qəşəngdir, çox keyfiyyətli görsənir. Deyirəm ki, biraz bax, materialı biraz şeydir də, gərək deməyəsən, valla deyirsən, ayıbımızı özümüz at. Arxasını göstərim sizə. Mən normalda gündəlik həyatda çox danışan biri deyiləm. Ancaq çox istədiyim, əziz bildiyim insanların yanında mən belə danışaram. Və mən kameranın qabağında, kamera yeganə bir şeydir ki, məni bu qədər danışdıra bilir. Yəni, heç bir insan, bir dənə yoldaşımla oturub belə danışaram. Yəni, açığı, axırıncı dəfə kimlə belə danışmışım, yadıma gəlmir. Bu arada bir dənə şey göstərim. iHerb'dən aldığım üz misti. Ferah gliserinli, nədir bu? Gül suyu. Bunu üzümə vurandan sonra özümü o qədər fresh istəyirəm. Çünki nəmləndirir, qızlar, nəmləndirir. Makyajın üstündən elədim. Bu arada biraz üzümdə tonal yox, BB krem var. Makyajın üstündən istifadə elədim bunu. Onunla belə dərini nəmləndirə bilir. Həm makyajın üstündən vura bilirsiniz, həm də makyajın altına. Makyajın üstündən vuranda qorxmayın ki, makyajınız pozular. Çünki bunun ikinci bir özəlliyi nəmləndirməyindən əlavə olaraq makyajı üzünüzə sabitləməkdir.
Ona görə çox möhtəşəm bir şey. Qızlar, köynəyi elə düzgün elədim ki, bunun deməli özəlliyi belə 3 dənə yerdən bant bağlanmasıdır. Amma 3 dənə yerdən bant açandan belə açılır da, köynək beləsinədir, düzünədir. Bildiniz necə? Hə, yəni altından mən çölə geyinsəm, altından ağ mayka geyinəcəm. Ağ crop da geyinə bilərsiniz. Crop geyirsəz belə kifayət eləyəcək. Ağ mayka da geyinə bilərsiniz və yaxud da body belə geyinə bilərsiniz altından. Bilməm body necə görsənər, amma məncə onlar yəni pis görsənməz. İndi mən belə səliqə ilə geyindim, bantlarını beləcə dizdim ki, kamerada anormal görsənməsin və eyni zamanda yəni normal görsənsin. Amma məsələn çölə gedəndə axı beləcə gəzmirsiniz. Belə gəzmirsə, axı görünmə ehtimalı var. Yəni bədəniniz görünə bilər. Ona görə ən salamatı yenə deyirəm ki, altdan mayka geyinməkdir. Amma özünə qalanda məncə köynək çox qəşəng, şirin bir köynəkdir. Bir də arxasında sizə göstəreyim. Baxın qızlar. Çox şirin, qəşəng bir köynəkdir. Bu üçü arasında ən çox bəyəndiyinizi çox xahiş edirəm rəylərdə yazın. Mənə hansını daha çox yaraşdırdınız, daha hansı qəşəng qaldı və yaxud da hansını bəyəndiniz? Sizin fikirlərinizi gözləyirəm. Kızlar bir dənə paltar qaldı. Onu bir dənə Lunaya bax ki çıxdı termomun üstünə. Onu da inşallah gələn vloglarda geyinib göstərirəm sizə. Çünki indi onu geyinə bilməyəcəm. Çünki onu yumalıyam. Ondan sonra bir dənə sizə nə deyəcəydim qızlar. Bu XS ölçüdür. Baxın bunu deyirəm ha. Paltar yəni ki beləsinədir. Bildiniz necə? Bu belə bağlanır. Bu nə ölçüydü? Bu da deyəsən XS olmalıydı. Buna baxın. Yo bu S ölçüdür qızlar. Bu S-ymiş. Ay mən izləyicimin birinə XS dedim ya bunu. Görsəm bir, girim yazım ona. Sonra nə idi? O birisini də qatladım qoydum. O da XS olmalıydı. Qızlar bilmirəm buradan görürsünüz ya yox. Bu hissə ütülənməmişdi. Biraz da qabağa eləyim. Bu hissə ütülənməyib. Amma işığım yaxşı deyil. Ona görə görməyəcəksiniz. O ışığı qoşmamışam çünki. Bu hissə ütülənmiş hissədir. İndi mən bu hissəni ütüləyəcəm. Ütülüyordum, yadıma düşdü ki, mən vlog çəkirəm. Niyə görə də bunu çəkməyim? Niyə görə asmışam desəz, qızlar? Çünki bununla ütülüyürəm. Bu mənim şalvar ütüləməkdə belə dostum, yardımcım, can qurtaranımdır. Çünki mən o biri ütü ilə normal ütüləyə bilmirəm. Baxın qızlar, şalvarın bu hissəsinə, ətəyindən bir xətt düşüb. O xətti 1-2 dəfə eləməklə buxarlı ütüba tamamilə açır. Baxın qızlar. Gördüyünüz necə qutu kimi ütülədi. Çox qəşəng. Mən həqiqətən də stol üstü ütülərdə əziyyət çəkirəm. Amma şalvar baxımından, çünki kişi şalvarı ütüləmək biraz qəlizdir də. Mənə görə həmişə qəliz olub. Mama da o vaxtı mənə atan şalvarlarını verəndə ayalı bilmirdim ki, nətər ütüləyim ki, bunu xətt düşməsin. Öz xətti də itməməlidir. İkinci bir xətt də düşməməlidir. Hə, nəysə, yəni bununla qəşəng ütülənir. Hə Allah. Hə, onu deyirdim ki, qızlar, mətbəxdə işlərim gedir. Qoymuşam yeməklərim bişsin. Amma o qədər evdə iş çoxdur ki, onu görürəm, bunu görürəm, çox şey çəkə bilmirəm sizin üçün. Qızlar, baxın, sizə dediyim şey budur. Əlinizi belə keçirirsiniz arxasına. Görünürdü orada. Belə keçirtdim. Belə tuturam. Buradan da sürüyürəm. Bazar belə bir yemək. O spagetti bu familinin istədiyindəndir. Orada toyuq da qaynayır. Daha doğrusu toyuq qaynayıb. Onun bulyonundan da indi sup hazırlayıram. Nəsə işlərimi görüm. Bu arada burada öz yubqamı da ütülüyürəm iş üçün. Bu onun tərs üzüdür. Düz üzü baxın budur. Şokolad rəngi. Köynəyimi də ütüləmişim. Onu da sizə göstərərəm. Bunlar ləkə deyil qızlar. Sadəcə buxarın yaş buraxdığı hissələrdir. Quruyacaq, gedəcək. Qızlarım, nazlarım, istərim də tez sizə göstərim ki, mən burada nə edirəm. Deməli, bulyonun içindən toyuqlarımı çıxartdım. Bunu qızardacağım. Qız dedim, qaldım. Burada deməli, qaynayır, soğanla bir yerdə. Burada ki, ev üsulu tuşanka kimi bir şey deyirəm. Qazan qapağı ilə qazanın uyumu deyirəm də. Burada isə qızlar, deməli, bu bulyondur. İçinə kartof, soğan, bir də ki, kök atmışam. İndi bunu qaynadacağam. Daha sonra isə blenderdən keçirəcəm. Belə qəşəng, sağlıqlı, nə deyirlər ona, daha təbii, gözəl bir sup əldə edəcəm. Qızlar, mən içimdən çıxdım. İnanırsınız, özümü o qədər belə
yorğun hiss edirəm ki, deyirəm ayda görəsən mən bu gün videonu çəkə biləcəm ya yox. Söhbət iHerb'in videosundan gedir. Çünki evdə çox işlər gördüm. Həm çöldə idim, gəldim. Yəni çöl, ev biraz yorğun hiss eləmişəm. Həm də adam elə bir çimib çıxandan sonra daha da belə bədənə bir rahatlaşır, belə yorğunluq gəlir, amma şirin yorğunluqda. Yəni istəsən elə yatasan. Qızlar, hər zaman olduğu kimi üzümə vuracağım. Yəni hər dəfə çimib çıxandan sonra üzümə vurduğum kremim budur. İlbiz kremidir. 92% olmalıdır. Hə. 92%lik İlbiz kremidir. Deyəsən o deməkdir ki, yəni 92% İlbizdən ibarətdir. Nədirsə bilmirəm. Amma ki qızlar, üzü şüşə kimi eləyir də. Yəni çox qəşəng eləyir. Koreya məhsuludur. Mən bunu iHerb'dən almışam. Hər dəfə vurğulayıram hardan almışam ki, bilirəm ki, soruşan xanımlar olacaq. Keçən dəfə bu endirmə düşmüşdü. Burada bu arada Olivia'da gördüm, ya Rossmann-da gördüm, yadımda deyil. 56 manat neçəyədi qoymuşlar bunu qızlar. Deyirəm sizə, xəbərdar olun. Hə, gəlib yəni almayın. iHerb'də bu 27 manata düşmüşdü keçən dəfə endirmə. Endirmə düşəndə də mən bölüşürəm Instagramda. Instagramımı izləyin ki, belə şeylər paylaşanda siz də vaxtında yararlanasınız. Baxın qızlar, belə bir şeydir. Belə qoymuşam qızlar, su bazlı kimi bir şeydir, bax. Mən boynuma da götürüm. Normalda indi bunu iki əlimlə eləyəndə masaj formasında belə eləyirəm. Üzümü masaj eləyirəm bundan. O elə daha qəşəng olur. Qızlar, gecə saat 11-dir. Mən indi başlamışam make-up eləməyə. Yalan başlamaya, heç üzümdə makyajım varla yox arasındadır. Bir damcı şey çəkdim, bir damcı rümyana çəkdim yanağıma. Saçımı ukladka eləməyə halım olmadı. İndi biraz şiş vəziyyətdə. Bilmirəm, indi biraz əl gəzdirərəm görüm. Sizə bunu göstərirdim. İndi bu dodağıma bunu çəkirəm. Alt dodağıma demək olar çəkmişəm bu hissələrinə. Hə, indi göstərim sizə, bunu deyirəm. Burada mahnıya qulaq asır. Baxın qızlar, Miss Taysin 780 nömrəsidir bu. Gördünüz, bu orijinaldır. Mən bunu 2.90 qəpiyə almışam. Eynən getdim, dedim sizə, arzuma da baxdım. Eynən orada da beləncə vəziyyətdədir. Eyni də, tamına eyni. Ona görə məncə elə orijinaldır. İndi bunu vuracağım. Belə qızlar, bir vlogun da sonuna gəldik. Sizlərin hər birinizi çox sevirəm. Sevgi ilə qalın. Hələlik.